Azərbaycan Respublikasının işğaldan azad olunmuş ərazilərində məsələlərin mərkəzləşdirilmiş qaydada həll edilməsi üçün yaradılmış, əlaqələndirmə qərargahının nəzdində fəaliyyət göstərən idarələrarası mərkəzin iqtisadi məsələlər üzrə işçi qrupunun növbəti iclası keçirilib. Azad olunmuş torpaqlarda iqtisadi fəaliyyətin təşkil işlərinin əlaqələndirilməsi məqsədi ilə adiyyəti dövlət orqanlarının nümayəndələrinin cəlb olunduğu iqtisadi məsələlər üzrə işçi qrup, əmlakın inventarlaşdırılması, işğaldan əvvəl mövcud olan xəritələrin vektorlaşdırılması, habelə iqtisadi fəallığın dəstəklənməsi kimi proseslər üzərində işləyir. Adiyyəti qurumlar tərəfindən qrupun sahəvə tədbirlər planının artıq icrasına başlanılıb. İqtisadiyyat Nazirliyi yanında əmlak məsələləri dövlət xidməti tərəfindən bir çox əmlakın çöl inventarlaşdırma işləri tamamlanıb. Bir neçə infrastruktur, nəqliyyat və təchizat, eləcə də torpaq sahələrinin inventarlaşdırılması başa çatdırılıb. İşğaldan əvvəl mövcud vəziyyətə dair xəritə materiallarının vektorlaşdırılması, bu sahədə zəruri işlərin davam etdirilməsi məqsədi ilə kənd yaşayış məntəqələrinin kağız xəritələrinin koordinat sisteminə gətirilməsi üçün işlər aparılır. Artıq investisiya layihələri ilə bağlı 400-dən artıq müraciət daxil olub. İnvestisiya layihələrinin prioritetliyi təhlil olunub. Potensial layihələr müəyyənləşdirilib və informasiya bazasına daxil olunmaqdadır. Qrup fəaliyyətini idarələrarası mərkəzin digər işçi qrupları ilə sıx əlaqə və məlumat mübadiləsi formatında həyata keçirməkdədir.